Ukraynanın Konotop şəhərinə daxil olan işğalçı Rusiya qoşunları şəhərin meri ilə təslim olmaları barədə danışıqlara başlayıblar. Şəhərin mərkəzinə toplaşan sakinlər isə eyni zamanda Rus texnikalarını mühasirəyə alıblar. Meri ilə danışıqlar nəticə verməyib. Bundan sonra sakinlərin də tələbi ilə qoşunlar şəhərdən çıxmağa məcbur qalıblar. Они тут без нас, у нас все пойдем. Да. Они уедут нахуй. Молодцы. Всех спалим нахуй. Добро пожаловать в ад. Давай. Ура! Ура, заебись! Вот так вот в Конотопе. Скажи! Сука, сюда!